Həyat da böyük bir insandır, o da nəfsi mülhimə dönəmini yaşayır. Yəni bu üsyanlar, savaşlar insanların nəfslərinin islahı üçün, bir çoxunun da qəlb gözünün açılması üçün olan dönəmlərdir. Çünki insanlar həyata çox bağlanmışlar. Bu fani yerin malına, mülkünə, hər şeyinə bağlanmış durumdadırlar. Ona görə Allah bu həyatın içində onların bu bağlantılarının qurban edilməsi, əllərindən çıxması üçün bu savaşları, bu tutuqlanmaları, həbsləri, işgəncələri onlara yaşadır. Qəzzədə yaşananlar hər ölkədə yaşanılacaqdır. Azərbaycanda da müharibələr olacaqdır. Bu savaşlar, iç savaşlar olacaq, dindarların tutuqlanmaları olacaqdır. Türkiyədə başlamışdır iç savaşlar. Bu dünyanın hər yerində olacaqdır. Yəni bu mülhimə dönəmi hər ölkələr üçün keçərlidir. Allah onların nəfslərinin, yəni fani yerə bağlantıların kəsilməsi üçün bunları onlara yaşadır. Biz bunları biliriz, fərqindəyiz. Bizim bilməmiz Allahın bildirməsi iləndir. Biz nəfsimizdən oradan buradan kopya bilgilərlə bilmirik. Birbaşa Allahın bildirməsi ilə, yəni Muhammədi bilinclə, Muhammədə akılla bilməkdəyiz. Ona görə bizi sevənlər, Əhl-i Beytə tabi olanlar, onu böyük kimi bilib dinləyənlər, bu dönəmlərdə yardımlaşma qrupları yaratsınlar, vakıf, yəni bir-birlərinə maddi, manevi yardım dərnəkləri oluştursunlar. Dövlətin yardımına ehtiyac duymadan bir-birlərinə, mömin qardaşlarına, bacılarına yardım etsinlər. Çünki çox ağır dönəmlər olacaq. Qıtlıq dönəmləri gəlir. İnternetin, elektriğin olmadığı dönəmlər gəlir. Bu ağır dönəmlərdə bir olun, bir-birinizi buraxmayın. Bir-birinizə belə yardım eləyin. O yardım dərnəyini də təqvalı olanlar, yəni içinizdən etibarlı, vəfalı olanlar, əhl-i beytimizi sevənlər başçılıq etsinlər. Yardım dərnəkləri oluşturun.